Azərbaycan Respublikası bir parlamentli konstitusion dövlət olduğuna görə, dövlət rəmzləri əsas qanun olan Konstitusiyanın 23-cü maddəsində təsbit olunmuşdur. Həmin maddədə Azərbaycan Respublikasının dövlət rəmzləri, Azərbaycan Respublikasının bayrağı, gerbi, himni kimi göstərilmişdir və ayrı-ayrılıqda hər bir rəmzin xüsusiyyəti haqqında məlumat verilmişdir. Önəmlisi isə odur ki, Azərbaycan Respublikasının bayrağının, gerbinin və himninin yaranma tarixi Şərqin ilk müsəlman respublikası Azərbaycan Cümhuriyyətinin adı ilə bağlıdır. Üçrəngli bayrağımız ilk dəfə 1918-ci il noyabr ayının 9-unda AXC-nin dövlət bayrağı kimi qəbul edilmişdir. Lakin 1920-ci il aprelin 28-ində Cümhuriyyətin süqutu ilə əlaqədar yeni yaranan Sovet hökuməti bu bayraqdan imtina etmişdir. İkinci dəfə 1990-cı ildə Naxtəvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul edilmişdir. Sonra isə 1991-ci il fevral ayının 5-ində Azərbaycan Respublikasının Ali Soveti ay ulduzlu bayrağımızın Azərbaycan Respublikasının dövlət bayrağı kimi qəbul edilməsi haqqında qərar vermişdir. Bayrağımız bir-biri ilə bərabər 3 enli zolaqdan ibarətdir. Mavi, qırmızı və yaşıl. Bayrağın eninin uzunluğuna nisbəti isə 1 bölünsün 2-dir. Qırmızı rəngin hər iki üzündə ağ rəngli aypara və 8 gülşəli ulduz təsviri var. Rənglərin mənası, mavi rəng türk mənşəli olmağımız, türkçülük ideyalarının olması, həmçinin qədim türklərin üstünlük verdiyi əsas rəng. Bu rəng Elxanilərin əzəmətini də əks etdirir. Qırmızı rəng, demokratiyanı inkişaf etdirmək, müasirləşmək və müasir bir cəmiyyət qurmaq. Bu rəng burjuya inqilabları dövründə Avropa simvolu rolunu oynayırdı. Yaşıl rəng, İslam sivilizasiyasına və İslam dininə mənsubluq. Qırmızı rəngin ortasında təsvir edilmiş aypara və 8 gülşəli ulduzun mənası haqqında tədqiqatçıların və alimlərin fikirləri müxtəlifdir. Fikirlərin birində ayparanın Bizans gerbi olduğu bildirilir. Osmanlılar Konstantinopolu tutduqdan sonra həmin gerb İslam dininin simvolu kimi seçilib və bu dindən olan xalqlar arasında yayılıb. Başqa bir fikirdə isə ayparanın türk xalqlarının simvolu olduğu göstərilir. 8 gülşəli ulduzun mənası haqqında da müxtəlif fikirlər vardır. 8 gülşənin Azərbaycan sözünün əski əlifbadakı yazılışı ilə bağlı olduğu göstərilir. Yəni Azərbaycan sözü əski əlifbada 8 hərfdən ibarətdir. Digər maraqlı fikir isə bayraqdakı 8 gülşəli ulduzun mənasının 8 türk tayfasının adı ilə bağlı olmasıdır. 2009-cu ildən isə hər il noyabr ayının 9-u Azərbaycanda Dövlət Bayrağı Günü, qeyri-iş günü bayram kimi qeyd edilir. Azərbaycan Respublikasının dövlət gerbinin də təməli Azərbaycan Cümhuriyyətinin vaxtında qoyulmuşdur. Müsabiqə elan olunmuş, lakin Sovet hakimiyyətinin qurulması ilə əlaqədar olaraq 1920-ci il aprel ayının 28-də Cümhuriyyət süqut etmiş və nəticədə müsabiqə yarımçıq qalmışdır. Ancaq müstəqillik əldə etdikdən sonra dövlət gerbi üçün yenidən müsabiqə keçirilmiş. 1993-cü il yanvar ayının 19-unda Azərbaycan Xalq Cümhuriyyəti vaxtında təklif olunan dövlət gerbi layihələrindən birini müəyyən dəyişikliklərlə Azərbaycan Respublikasının dövlət gerbi kimi qəbul edilmişdir. Gerbin quruluşuna nəzər yetirəndə onun üç rəngli bayrağın fonunda olan bir qalxana bənzədiyini aydın sezmək olar. Palıd budaqları və sümbüllər sarmış qalxanın üstündə 8 gülşəli ulduz, ulduzun ortasında alov təsviri vardır. Dövlət gerbindəki simvolların mənası haqqında da maraqlı fikirlər mövcuddur. Palıd budaqları dövlətin palıd kimi uzunömürlü olmağının əlaməti, sümbüllər ölkənin bol bərəkətli olmasının əlaməti, qalxan mərdlik, 8 gülşəli ulduz dövlət bayrağında olduğu kimi alov bir tərəfdən odlar yurdu olmağımızın simvolu, digər tərəfdən isə ərəbcə Allah yazılmasıdır. Azərbaycan Respublikasının dövlət himni də digər atributlar kimi Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Dövlət himninin seçimi üçün müsabiqə elan olunmuş, lakin Azərbaycan Xalq Cümhuriyyətinin Sovet hökuməti tərəfindən süquta uğradılması dövlət himni və gerbinin seçilməsi üçün başlanan müsabiqəni dayandırmışdır. Əsarətdən qurtulduqdan sonra isə müstəqil dövlət kimi öz atributlarımızı yenidən yaratmağa başladıq. Parlamentin 1992-ci il may ayının 27-sində Azərbaycan Respublikasının dövlət himni haqqında qəbul etdiyi qanun və Milli Məclisin 1993-cü il 2 mart tarixli qərarı ilə himnimiz qəbul edildi. Himnin müəllifləri, musiqisi dahi bəstəkarımız olan Üzeyir Hacıbəyov, sözləri isə bütün türk ölkələrində dillər əzbəri olan Yol ver Türkün bayrağına şeirinin müəllifi Əhməd Cavaddır. Hər bir evdə gərək Azərbaycanın dövlətinin bayrağı olsun. Hər bir evdə və hər bir ailə gərək Azərbaycan bayrağına itaət etsin.